6'ya. Altıncı sualda deyilir ki, DNT molekulunun bir zəncirindəki nükleotid ardıcılığına uyğun ikinci zəncirdəki ardıcılığı təyin edin. Birinci zəncir bizə verilib, biz ona uyğun ikincini tapmalıyıq. Təbii ki, burada komplementarlıq prinsipindən istifadə edəcək. Adeninin qarşısına gəlməlidir timin, guaninin qarşısına sitozin, timinin qarşısına adenin, sitozinin qarşısına uanin. Deməli, guanin. Bu ardıcılığa uyğun olanı tapmalıyıq. Dedik, olmalıdır bizdə timin, sitozin, adenin və guanin ardıcılığı. Bu ardıcılıq da ilk, deməli, 4 dənəsinə əsasən B variantında qarşımıza çıxdı. Oldu cavabımız B variantı. Baxırıq 7-ci sualı. 7-ci sualda deyib ki, cədvəli müvafiq xanalarında yerləşdirin. Ətçə balalı və cücə balalı quşların xüsusiyyətlərini seçməliyik. Ətçə balalı quşlar çılpaq və ya zərif tük örtüyünə malik olurlar. Bəli, bu ətçə balalıların xüsusiyyətidir. Biri yazdıq bura. Qu tükləri ilə örtülü olanlar cücə balalılardır. Gözləri qapalı olur. Bu da ətçə baladır. Gözləri açıq olur, cücə bala. Az müddət sonra yeriyə bilirlər. Bunlar cücə balalılardır. Düşürən andalıcı gəzirlər. Uzun müddət aciz olanlar olacaq. Ətçə balalılar. Özləri yem tapırlar. Cücə balalı. Valideyn tərəfindən yemlənirlər. Ətçə balalı. 1, 3, 6, 8, 2, 4, 5, 7 cavab Y variantı. Səkizinci suala baxırıq. Şəkildə müxtəlif xromosomda qeyri-allel genlərin düzülüşü göstərilib. Bu xromosomları A və C genləri arasındakı crossover ehtimalı ən az olandan ən çox olana doğru düzül. Deməli, azdan çoxa doğru düzməliyik. Bilirik ki, biz xromosomlar nə qədər yaxın yerləşir, xromosomlar üzərində genlər nə qədər yaxın yerləşirlərsə, onların crossover ehtimalı azalır, ilişikli keçmə ehtimalı artır. Nə qədər uzaq yerləşirlərsə, o zaman crossover ehtimalları artır, ilişikli keçmə ehtimalları isə azalır. Deməli, biz crossover ehtimalını azdan çoxa doğru düzməli isə, ən az crossover edənlər ən yaxın olanlar olacaq, yəni 3. Növbəti 1 ilə 2 arasında baxırıq ki, 1-də daha yaxındılar, 2-də daha uzaqdılar. Deməli, olacaq 1, sonra da 2. Ən çox ehtimal 2-ci xromosom üzərindədir. Cavab oldu 3, 1, 2 ardıcılığı, yəni D variantı. Gəldik 9-cu suala. 9-cu sualda soruşulur ki, insanın əsas bədən boşluqlarında yalnız daxili sekresiya funksiyası yerinə yetirən neçə vəzi yerləşir? Yalnız daxili sekresiya vəzisi olsun istəyir. Bədən boşluqlarımız. Kəllə boşluğundan sayırıq. Kəllə boşluğunda var epifiz, hipofiz. Yəni, iki dənəsi burada var. Gəldi daxili sekresiya vəzilərinə. Qalxana bənzər və qalxan ətraf ətraf vəzilər heç bir bədən boşluğunda yerləşmirlər. Onlar qırtlaq üzərindədirlər. Bunları saymadıq. Keçdi döş boşluğunda temus vəzi var. Bunu saydıq. Qarın boşluğunda da böyrək üstü vəzilər yalnız daxili sekresiya, yəni hormon ifraz edirlər. İki dənə də onları saydıq. Mədə altını saymıram. Çanaq boşluğunda yalnız daxili vəzi yoxdur. Ümumi oldu bunların cəmi, yəni 5. A variantı. Baxırıq 10-cu suala. 80 kg çəkisi olan insanın damarlarında dövrədən qan, ehtiyat halda saxlanılan qandan neçə litr çoxdur? Deməli, öncə bədənin çəkisini hesablamağımız lazımdır. Bədən çəkisi də deyib ki, daha doğrusu qanı hesablamaq lazımdır ki, çəkinin neçə faizidir? Və məsələ şərtində 8 faiz olduğu verilib. Mən götürürəm ki, yenə lövhə açaq rahat hesablamaq üçün. Deməli, 80 kg çəkini götürəcəyik 100% və 8%-in nə qədər olduğunu tapmağa çalışacaq. X
x bərabərdir 8-i vururuq 80-ə. Sonra da onu bölürük 100-ə. Bu da bizə verir 6,4 litr qan. 6,4 litr qanın dövr edənin ehtiyat saxlanılana nə qədər çox olduğunu istəyir bizdən. Deməli, biz də bilirik ki, bədəndə qanın 1/4 dövr edir. Daha doğrusu, ehtiyat halında saxlanılır. 1/4 isə dövr edir. 6,4-ü 4-ə bölərək nisbət çıxardıram. 6,4-ü bölürəm 4-ə, eləyir 1,6. Deməli, bu 1/4 mənim 1,6-ya bərabər oldu. 1/4-ü isə tapmaq üçün, deməli, nə etməliyəm? 1,6-nı vurmalıyam 3-ə, elədi 4,8 litr. İndi 4,3